Həmin o dərin masanın açın videosuna baxın. Arif bəy Hacılı Əli bəy Kərimliyə söz verəndə deyir: "Buyurun Əli bəy." İsa bəyə söz verəndə deyir: "Buyurun İsa bəy." Əli İnsanova söz verəndə deyir: "Hörmətli professor Əli İnsanova söz verilir. Buyurun Əli müəllim." Yəni bir potunuzda elə bilin məclisə aş gətirilir. Sırf həmin bu şəxsin ətrafında birləşərək ona məddaxlıq eləmək hesabına onun bir 5-10 minlərin, 100 min, 500 min pulunu almağı nəzərdə tutub bu proje. Müsavat partiyasının qərargahında baş tutmuş bəzi müxalifət nümayəndələrinin dəyirmi masası eri müxalifət camiəsində də çoxlu narazılığa səbəb olub. Bir çox müxalif partiya sədrləri bu tədbiri çox uğursuz tədbir adlandırıb. Gələcək Azərbaycan partiyasının sədri Ağasif Şakiroğlu düşünür ki, tez-tez hakimiyyəti qocalar evinə bənzədərək iqtidarı tənqid edən müxalifətin bəzi üzvləri öz addımları ilə iqtidardan heç də geri qalmadıqlarını sübut etdilər. Çox uğursuz bir tədbir idi. Ona görə uğursuz hesab edirəm ki, biz illərdir hakimiyyəti qocalar evinə bənzədirik. Azərbaycan müxalifəti Azərbaycan hakimiyyətindən, daha doğrusu Azərbaycan müxalifətinin bir qismi Azərbaycan hakimiyyətindən fərqlənmək istəmədi. Heç olmasa mövcud hakimiyyət imitasiya xarakterli də olsa, hər nə olsa bir görüntü yaradır öz komandasının gəncləşməsi ilə bağlı. Azərbaycan müxalifəti isə ənənəvi klassik düşüncədən çıxış edir. Azərbaycan müxalifətini gəncləşdirmək əvəzinə əksinə qocalaşdırır. Həmin o dərin masada iştirak etmiş şəxslərin ortam yaşı 60-65 idi. Ortalama yaşı. Və həmin o toplantıda, həmin o masada əyləşmiş insanlar aşağı yuxarı 26 ildir bu hakimiyyətə müxalifətdə olan adamlar idi. Bir Əli İnsanov istisna. Üçüncüsü səbəbinə gəldikdə həmin orada toplaşmış insanlar tarix boyu birləşib və ayrılıblar. Birləşəndə, belə deyək, bəhbəhlə birləşiblər, ayrılanda isə bir-birlərinə demədiyi sözlər qalmayıb. Açın, illərin qəzetlərini baxın. 2005-ci ildə necə oldu? 2005-ci ildə Azərbaycan müxalifəti birləşdi, 2006-da, 2007-də ayrıldı, 2006-da da ilə ayrıldı əvvəlində. 2006-2007 bir-birinə demədiyi təhqirlər qalmadı. İndi bir-birini söymüş, bir-birinin atalarını təhqir etmiş, əzizlərini təhqir etmiş insanların bir masa ətrafında birləşməsi nə qədər səmimi ola bilər? Və yaxud da götürək Əli İnsanov. Əli İnsanov zamanında həmin insanları genetik xəstə adlandırır. Yəni adam düşünəndə adama qəribə gəlir ki, səni genetik xəstə, nə bilim, hansısa bir meymun sortuna bənzətmiş adamla bir böyür-böyür oturub da ona əli məllim deyərək necə xitab eləyə bilərsən? Yəni, absurddur. Azərbaycan xalqı bunları bilir, görür və təbii ki, həmin o toplantının siz də mediadasız, gördünüz, heç bir rezonans olmadı. Niyə olmadı? Ona görə ki, həmin o toplantıda, həmin o masada əyləşmiş şəxslər zamanla bir-birini aşağılamış insanlardır. Yəni, dünənə qədər Arif Hacılı Pənah Hüseynovu prezident aparatını işləməkdə ittiham edirdi. Şəxsən mənə deyib. Yəni bu kabinetdəki biz söhbət eləyəndə əməkdaşlıq mövzusunda və s. deyib ki, mən Pənah Hüseynovla necə əməkdaşlıq eləyə bilim ki, o 2015-ci ildə Əli Həsənovun direjorluğu ilə yay olimpiada Azərbaycanda keçiriləndə gedib orada stadionda oturubdur. Mən stadionda oturub da Əli Həsənovun tapşırığını icra edən adamla necə müttəfiq ola bilərəm? Bə indi necə olursam? Yəni burada səmimiyyət yoxdur. Məsələ budur. Qarşı tərəfdə iddialar var idi ki, Arif Hacılı da həbsdə olanda penitensiar xidmətin özəl avtomobili ilə Mədəd Quliyevin yanına aparılıb, orada dostlaşıblar. Qarşı tərəfdə iddiada bulunurdu ki, qarşı tərəfdə olan şəxslər iddiada bulunurdu ki, Arif Hacılı Mədəd Quliyevin yanına gəldi. Məsələn, belə-belə bir-birləri haqqında şayə buraxmış adamlar necə bir masada səmimi oturub da xalqın maraqları naminə mübarizə apara bilərlər? Mən açığı öz payıma sevindim, o tədbirə dəvət edilmədiyimə görə. Çünki kirçəvə bulaşmış insanlarla bir masaya oturmaq bizə şərəf gətirməzdi. Və mən hesab edirəm ki, dəvət alıb da getməyəndə cəmiyyət deyəcəkdir ki, ağası bölücüdür, birliyə qarşı çıxdı. İndi ortadadır. Həm birliyə, səmimi, real müxalifətin birliyinə qarşı çıxanlar ortadadır, göz önündədir, hər kəs görür ki, misal üçün Azərbaycan Xalq Hərəkatının təsisçilərindən və Azərbaycanın görkəmli ictimai-siyasi xadimlərindən biri İskəndər Həmidov həmin masaya dəvət edilmədi.
Ağasif pisdir. Və İskəndər Həmidov sizin cəbhə yoldaşınızdır axı. Bir şinildən çıxmısınız. 92-93-cü ildə sizin vuran qolunuz idi. Niyə dəvət etməmisən? Səbəb nədir sizcə? Ağasif Şarşıoğlu ilə İskəndər Həmidovun müttəfiqliyi. Klassik müxalifətin Azərbaycan müxalifətinin gəncləşməsindən qorxduğunu bildirən Ağasif Şakiroğlu əlavə edib ki, bir çox gənc müxalif partiya liderlərinin tədbirə dəvət olunmaması məhz bu qərəzin nümunəsidir. Baxın, məsələ budur ki, indiki klassik müxalifət Azərbaycan müxalifətinin gəncləşməsindən qorxur. Tamam, Ağasif pisdir. Ruslan İzzətlini niyə dəvət etməmsən? Tural Abbasını niyə dəvət etməmsən? Şəhriyar Məcidini niyə dəvət etməmsən? Nida Vətəndaş Əraçatını niyə dəvət etməmsən? Sən, yəni, xitab edirəm klasik müxalifətə, sənin bu gənclikdən qorxun nədəndir? Sənlə bu hakimiyyətin fərqi nədir? Bax, başa düşürsünüzmü? Fərq budur, yanaşma budur. Ora bir qrup adam yığışıb, Əli İnsanovun düşünürlər ki, bir neçə 100 milyon yəqin çarpsa pulu qalıb, onu sovurmaqdan ötəri, belə, siz Azərbaycan müxalifətində, ümumiyyətlə, bir kimsənin bir kimsəyəsə müəllim deyərək xitab etdiyini görmüsünüzmü bu vaxta qədər? Xeyr. Həmin o dərin masanın açın videosuna baxın. Arif bəy Hacılı Əli bəy Kərimliyə söz verəndə deyir: "Buyurun Əli bəy." İsa bəyə söz verəndə deyir: "Buyurun İsa bəy." Əli İnsanova söz verəndə deyir: "Hörmətli professor Əli İnsanova söz verilir. Buyurun Əli müəllim." Yəni bir potunuzda elə bilin məclisə aş gətirilir. Sırf həmin bu şəxsin ətrafında birləşərək ona məddaxlıq eləmək hesabına onun bir 5-10 minlərin, bir 100 min, 500 min pulunu almağı nəzərdə tutub bu proje uğursuzdur. Hə, orada Hikmət Hazırzadə kimi ləyaqətli insan da var idi. Mehman Əliyev kimi ləyaqətli insan da var idi. Müsavat Partiyasının mitinqlə bağlı müraciətinə toxunan Ağasif Şakiroğlu deyir ki, Müsavat Partiyası mövcudluğunu sübut etmək üçün bu tip süni addımlarla özünü gündəmdə saxlamağa çalışır. Bu günə qədər Azərbaycan tarixində yüzlərlə piket, onlarla icazəsiz, yüzlərlə də icazəli miting olub. Hazırda 12 noyabrda baş verəsi aksiya qonşudan dala qalmama prinsipi ilə Müsavat Partiyasının hərəkət etməsi ilə bağlıdır. Yəni, Milli Şura, Xalq Şübhəsi bir aksiya etdi. Ana müxalifət statusunu bərk etdi. İndi Müsavat Partiyası da heç olmasa ana müxalifət statusunu qoruya bilməyibdir. Bunu dərk edir. Heç olmasa siyasi arenada və yaxud da onların baxışı ilə desə, siyasi bazarda bir müxalif partiya kimi qalmalıdır. Və sənət satırlar, aksiya olmalıdır ki, adam tutulsun. Yəni, Arif bəyin bazarına təsir edir axı bunların hamısı. Ona görə də həmin aksiyanı elan ediblər. Sırf müxalifət obrazında qalmaqdan ötürü mən çox təəssüflənirəm ki, Azərbaycanda 1993-cü ildən müxalifətə keçmiş insanlar başda İsa Qəmbər Arif Hazırlı olmaqla bu hakimiyyətin əlinə oynamaqdan başqa bir missiyaları yoxdur. Bir qəpiyin küzüdürlər sadəcə. Hərənin bir funksiyası var. Biri dövləti idarə edir. Biriləri də daha doğrusu müxalifəti idarə etməyə çalışır. Amma unudur ki, günbəgün məhz sosial medyaların olması, internet üzərindən televiziyaların fəaliyyət göstərməsi, Azərbaycan xalqının artıq oynanılan oyunların təkrar oyunlar olduğunu dərk etməsi onları nüfuzdan salıb. Gəlin, açıq deyək də, Müsavat Partiyasının zamanı var idi. İcazəsiz aksiyaya 5000, 10000 adam çıxırdı. İcazəli aksiyaya 100 minlər çıxarırdı. İndi icazəli aksiyaya Müsavat Partiyası 100 minlər demirəm. Heç 5000 adam çıxara bilərmi tək başına? Təbii ki, yox. Ağasif Şakiroğlu düşünür ki, hakimiyyət iqtisadi sektorun hər bir sahəsini monopoliyaya aldığı kimi, müxalifət camiyəsini də bir nəfər monopoliyaya almaq istəyir və bunu 26 ildir bacarır. Amma bu artıq sondur. Bilirsiniz, müxalifət daxilində təəssüf edici bir vəziyyət də ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti Azərbaycan xalqının sərvətlərini oğurluyur, sərvətlərini monopoliyaya alıb. Gömrük monopoliya, inhisar, neft, hakimiyyətin monopoliyasında, qaz hakimiyyətin monopoliyasında, qara kürü hakimiyyətin monopoliyasında ölkənin büdcəsi hesab edilən milyardlar bir tayfa, bir ailə hakimiyyətinin monopoliyasında. Biriləri də Azərbaycan müxalifət camiyyəsini monopoliyaya almağı düşünür. Daha doğrusu 26 ildir bunu bacarıb, artıq son nəfəslərini vermək üzrədirlər. Azərbaycan müxalifət düşərgəsini monopoliyada saxlayıb yeni kontrolsuz, hakimiyyətin kontrolunda olmayan
fiqurların müxalifətdə söz sahibi olmasının qarşısını almaq funksiyasını daşıyırlar. Hansı ki, bu nə hakimiyyətə sərf edir, nə müxalifətə, klasik müxalifətə, o bir qəpiyin 200 olan müxalifətə sərf edir. Heç birinə sərf etmir. Niyə sərf etmir? Yeni qüvvələr, kontrolda olmayan qüvvələrdir. Bu 26 ildə bu müxalifət zaten bizim kontrolumuzdadır. Hakimiyyət düşünür. Bu müxalifətə düşünür ki, bu kontrolda olan müxalifətə düşünür ki, yeni müxalifət çıxacaq, artıq bizə sifariş verənlər görəcəklər ki, biz prosesi idarə edə bilmirik. Biz lazımsızıq. Bizi qoyacaq qırağa, ya o yeni müxalifətlə əməkdaşlıq etməyə başlayacaq və yaxud da biz artıq lazımsız bir fiqura çevirəcəyik, bizim bazarımız öləcək. Və belə bir yanaşma var, primitiv yanaşmadır. Amma mən həmişə partiya üzvlərimizlə, idarə heyətində belə qeyri-rəsmi söhbət olanda deyirəm ki, Azərbaycan ağılla idarə olunmur. Azərbaycan ilə belə primitiv üslublarla idarə olunur. Məhz ona görə də ki, baxın, yenə deyirəm, mən sizdən qabaq bir yoldaşa müsahibə verəndə dedim, nə dəyişdi? 19 oktyabr mitingi nə idi? Niyə ikisi miting salındı? Niyə ikisi miting təxirə salındı sonra? Yəni, bu mübarizə imitasiyası göstərmək nəyə xidmət edir? Yəni, məsələlər, problemlər Azərbaycan müxalifətində çoxdur. Azərbaycan müxalifətində sualınızın əvvəlinə qayıdım ki, həmin o dərin masada prinsipal müxalif mövqeydə olan Real Respublikaçı Alternativ Partiyası iştirak etməyib, Ümid Partiyası iştirak etməyib İqbal Azadə, şəxsən mən Bəndəniz iştirak etməmişəm, Gələcək Özünə Partiyası iştirak etməyib. Tamam da, siz sözdə birlik tərəfdarsınız, niyə dəvət etmirsiniz? Niyə klasik xalq kümrəsi partiyasını dəvət etməmişsiniz? Axı, Mir Mahmud Mirarlıoğlu da sizin şineldən çıxıb. Niyə İskəndər Əmdovu dəvət etməmişsiniz? Yenə toxunuram. Niyə İqbal Ağazadən? Təbii ki, o sağlam deyil. O müxalifətin vahid güc mərkəzi ola bilməz zaten. Deyil də. Bir çağız parçası da imzalayıblar. Bir beh müqaviləsinə bənziyir. 2020-ci ildə parlament seçkilərində, yəni bu formatda gedəcəyi, Aqsaqqal da Əli İnsanovdur. Orada da elan eləyiblər, çıxışında da var. Pənah bəy deyir, məsələn, Əli İnsanovun Aqsaqqallarına bu proses gedə bilər. Geçsinlər Aqsaqqalları ilə bu hakimiyyətə xidmət etməyə.